Mən Zaqatala rayonu Göyəm kəndindən həm Məmməd Öyəçin qurban oğludur. Sizdən narahat eləyən. Buyurun qada. Harada yaşayırsan Elçin bəy? Mən özüm Zaqatalada yaşayıram. Mənim polis rayonunda didərgin saldırıları gəlib Rusiyada qalmışam. Rusiyada evində. Rusiyada yaşayırsan indi. Neçən yəni didərgin saldıram deyəndə ki, nə yəni niyə sən didərgin salsınlar ki, sən nə narkoman, yani, mafiya aydınmı, bandit idin mi, öldürdün mü, dövlət əmlakı dağıtmışdın mı, korrupsiya edin mi, kim idin sən? Dövlət əmlakını dağıdanlardan şikayet etmiştim. Baş prokurora, ekologiya ve təbii sərvətlər nazirinə. Bizim kəndi icra mühendisi var, kəsibəti, Cuma, Qurbanov Cuma. Qurbanov Cuma. Bu Cuma, bəli, Qurbanov Cuma Akifoğlu. İndi pul verib gəlib geyib o kəndə kəsibəti şehir icra mühendisi. Bu meşəni, meşədə bütün ağacda qırıb satdı martyalı gün. Bir də var Qandaqov Fərhad Macidoğlu, o da meşə gözətçisi, meşə bəyi, odur. Mən buradan şikayet eləmişdim. Fərkoluqdan, zaddan gəldilər, meşəyə baxdılar, subuta yetirdilər. Buram əsmə hədək. Ha, rayon prokurorundan gəldilər, yəni o da ötbas elədilər bir sözlə, ötbas elədilər. Yəni bu ötbas olması, ötbas olması bir iş görüydü, bu nəsə ötbas olundu bu. Dillər ki, məhkəmə verilibdir, məhkəmənlə nəsə edəcək, mən belə elə gəldim. Baxıram videoda da. Elçin bəy, çox yoğun ağaçlardan gedir söhbət burada, yəni balaca nəzik ağaçlardan getmir. Baxırsan yoğunluğuna diametri çox böyükdür. Orada, Vüqar müəllim, orada o boyda martial kəsilibdir. Mən onu çox çəkməcəm, mən prosesi bir 10 lira, 12 lira çəkib sizə atmışam videonu. Yəni bu, yəni oraya meşəyə girəsindir. Meşənin yarısını verib satıb, əlim ki, satıb dədəsi malı kimi veribdir kiməsə, o da ona qıraqlanan maşı meşəni bağlayıb, eləyib özünə o sahəsi, ağaclarda kəsib. Elim oranın o sahəsi. Aha. O, bunu önlük bir qandaq, o Fərhad, Meşə bəyim. Bu torbaqları məsəlçin satır. O yandan gələn məsələn Qızılbaşlardı. Mən məsələn başqa-başqa rayondan gəlirlər, oradan torbaq alıb ev tikirlər. Amma mən oraya vətəndaşıyam, kənd sakinə maa torbaq düşmür. Maa düşür verir o dünyanın bir qırağından. O da bir səhər qoşunların dalından. Zibillik vardı orada, oradan verir maa torbaq. Yaxşı yapan beni satır. Yani buna yani bunun dağında durup da icra, icra. İcraya güvenip yani bu adam çok şey edir. Yani ben buna çok yere şikayet edilmişim. Bu maddi ki hara istiyorsan elə deyir şikayet. Yani ben pulumu verip çıkacağım. Ne oldu? Frankestler benden şikayet edilmişti deyip mənə apardılar. Bantizizm apardı, mən filan yer apardı deyip mən pulumu verip çıxdım. Yani bu yani bu kadar harınlandı yani bu qurbanı olan. Bak bizim kentte bu siz yakin ki haberiniz var. 2-3 gün kaba bir 3 tane uşağı mektedden gelen uşağı vurdular. Başı vurdu. İkisi öldü bir ağırdı. Aha. Bak şimdi o pulla indi yer özü yer. Şimdi yollara bir trampolin koyardı. Şey geldi maşınlarda yavaş sürerdi. Bu faziler baş vermezdi. Bu yani belediye... Bir söz ifade işletti ne Qızılbaşlar. Qızılbaşlara deyəndə Qızılbaşlara da yəni o yandan gələnə bizlərdə yəni belə deyirlər. Nə indi bizim rayonda başqa dövlətdən gələnə deyirlər Qızılbaş. Yox, başqa dövlət başqadır. Məsələn, başqa rayon başqadır. Başqa dövlət deyəndə sən hara nəzərdə tutursan? Məsələn, Qızılbaşlar deyəndə sən kimi nəzərdə tutursan? Ərəbsə, ərəblər gəlib məsələn torpaq alır, iş qurur. Sizin kənddə torpaq alırlar? Alır, bəli, qardaş alır. Nə qədər torpaq alıblar? Ne alıp deni 3 sot, 5 sot, 6 sot, 2 sot torpağı. Sizin kentte 3 sot torpağı ne nesin ki? Neyine lazım Arabi'nin 3 sot, 5 sot torpağı? Yani hektarlar olsa diyeyim cehennem. Yani hektarı alan yerler var, yine o başka kentlerdendir. Ben hamısını bilirim. Hektarlarla da alınan yerler var, öyle mi? Elbette ki var, orada firma tikibdi, bahçe alıbdı. Arab? Bahçe açıbdı. Arab, bəli, bahçe açıbdı. Arab firması alıb bizde. Dəqiq məlumatdır bu. Kanı elbette Ərəb Ərəbi ki alıbdır bir kişinin kızını, onunla evlenibdir, ondan sonra da bu villa tikibdir, katejdər. Ərəb sonra... hansı kənddir o ile? Zaqatalan hansı kəndidir? Zaqatalan yuxarı kənd, yuxarı tala kəndindən alıbdır Ərəb bir dənə, orada tikibdir katejdər, otel, 4 mərtəbəli otel. Sonra Ərəb alıbdır, məsəl üçün Zaqatalanda Balakən qapı deyilən bir yer var, orada məsəl üçün bahçe onlarındır. Pulla yəni uşaq aparıb qoyurlar ora pulla da. Hər şey yəni puldur da, pulla. Bəs mənə bir şey də görüm. Səni indi oradan tutam ki, bax dedi ki, şikayət elədin. Səni necə qovladılar? Bə sən niyə ölkədən çıxartdılar?
Tek ben yok. Şimdi başka bir adam da vardı. Ben konuşumda o gazelle maldaşı adam idi. Gazelle. Şimdi o gazelle sürücü böyle. Şimdi o sürücü de orada indi, iştirak edip bir maldaşı bilip onu da sıkma boğmaya saldı. Onun küllü miktarda pul istediler rüşvet. Bu da verebilmeyi. Bu da kaçtı. Üç uşağı ailesi kalıp rayonda özü kaçtı. Yakin polisten işçiler, prekoktan işçiler. Yakin o dedi ki yani benler bile polisler. Ben de çıkıp geçmişimdir rayona. Şimdi bu adam rayona gidebilir mi? Rayona geçse buna bir 100 bin mi, 40 bin mi pul vermeli. Yok dediğim ben bu pulu. Rayondan didacı salıbla. Yani didacı. O taşıyıp da gazeline. Ya o emlak payından olan torpaklardan kesipti. Yine onu da görüp beni... Başa çıkmadım. Bas. Niye sürücünü tuturlar? Bu ağacın ağaca mesul olan şahslar hamısı kalıp kırakta. Ekoloji Tabii Servetler Naziri kalıp kırakta. Elbette ki ben, yani bu iş adamlarına değmirler. Bu yani bu müessese icra nümayəndəsidir. Bu qıraqda ağacı taxtanı götürüb orada sexdə istifadə edənə qalıb qıraqda. Kəsəvəti qalıb qıraqda o şən icra nümayəndəsi. Meşəbəyə qalıb qıraqda. Meşə qoruq idarəsi qalıb qıraqda. Bir niyə sürücünü də anlat düşüblə bundan. Nəm şikayət edə bilmən mənə hədə qorxu gəldilər, maddiyə sübut da bu elədim. Buna artıq sübut ola bilərmi? Apardım meşəyə çəkdirdim, dedim baxın budur. Hər yeri gəzdirmişəm. O nəsə bu bağlanmış, nə vardı, nə elədi mən bilmirəm. Hamı da işi öz işindədir. Bir də dedi ki mən düşdüm, bir də o sürücü. Ay vay vay. Yox, oldu qədər başqa deyəcəyin söz var? Başqa dediyim yəni o qurbanın cumadır, kənsibəti. Belediyenin de sədri Qurbanov Ceyhundu. O da uşaqdı cavan. 25-27. İkisi de Qurbanovdular. Qohumdular, bəli. İndi onu gətirib oraya qoyublar. O əlin, o başının altıyla bu adam iş görür cuma. İndi sonra da ağacdan başqa edəndə deyir ki, mənə adət yoxdur meşənin. Mən belediye deyirəm, mən kənsib etdiyəm. O şüksə bu belediye bir qırağa sürüşür. Aha. Amma bu satan, kəsilən də cumadır, satan da cumadır. Balakəndən Zil 31'ler Urallar gelip gece mal taşıyırlar. Makov'da muhma var mesela, onun pularaması var orada marçalar şeyle. Ona geldi bir yere Ural tuttular, kalan ona iştiraf yazdılar. Ay vay vay vay. Yani burada Qurbanov Qazel sürücüsünü et olmasa cinayet məsuliyyətinə cəlb ediblərsə malades. Əhsən. Əhsən bizim hüquq mühafizə orqanlarına, prokurorluq orqanlarına kişi adamdılar. Bəli, yani, şey deyə bizdə bir atalar məsələ o deyə eşyaya qoyub palanın tapdalayırlar. Bəli, fark elədi də bir dəfə də bu həmən ki bu Qurbanov cumadan kənddə şikayət eləmişlər bu su artizan üçün pul yığırdı, mən filan şey üçün pul yığırdı, uşaqlar qalxdı, şikayət elədi, çəkiliş, məkliş oldu. Cuma bunların üstünə adam saldı, bu avtoritetləri, banditləri saldı, bunlar hədə qorxuzab gəlib, bunlar əzələni dağa götürdülər. Mən biri var idi. Başa düşmədim, o nə deməkdir, avtoritet nədir? Yəni avtoritet deyilir, banditlər nə mində, reket. Reketlər saldı. Siz kənddən, cəmaatdan pul yığırdı, artizan qazdırsın, yoxsa necə? Yox, cuma, Qurbanov cuma kəsib edir, torpaqlar satır deyə, mən bu su üçün pul yığırdı deyib, uşaqlar kənddən cəmat şikayət elədi. Elədi, bəli. Ona görə də çox... Kriminal aləmin demək, üzvlərin çaldı cəmatı üstünə təhdid edir, qorxuddu eləmi? Bəli, qorxuddu. Dedi ki, bir olan var idi, dedi ki, sənin atan türmədədir, mən o atanı türmədə öldürdürəm, yəni bu sənin bu ərzənin şikayəti götürməsən. Bir dənə uşaq qalmışdır, dirənib qalan, dedi, mən götürmürəm, şikayətçiyəm, uşağı da belə qorxuzdurlar. Dedi ki, sənə atalı götürürəm. Yaxşı, oldu qardaş, oldu Elçin bəl. Oldu, çox sağ olun, minnətdarım. Mən də sizə minnətdarım, təşəkkür edirəm. Yəni, bu işlə bağlı bir tədbir görəm də, xaric edəm, ümidim sizə. İnşallah. Batan yoxdur, rayonda buna baxın, batan yoxdur. Batarlar inşallah.